keçi piyi ümumiyyətlə xalq təbabətində çox istifadə olunub. Deyərdim ki, indi hal-hazırda çox az istifadə olunur, amma regionlarda istifadə olunur və çox böyük də faydaları var. O necə istifadə olunur keçi piyi? Keçi piyi götürülür, deməli, əldə ovulur, yavaş-yavaş yumuşaldılır əldə. Onu belə qızdırmaq, əritmək düzgün deyil. Əldə yumuşaldılandan sonra bir 10 dəqiqə əldə belə bir ovuşduranda su yumuşalır. Mən onu çox eləmişəm. Ondan sonra onu götürüb uşağın sinəsini, kürəyini ovuşdururlar ondan. Çox gözəl təsir edir. Məsələn, bax, koronalarda deyildi ki, ağciyərin bir hissəsi tutulub. Buzlaşma gedir. 25%, 30-40% buzlaşmalar gedir. Çox gözəl təsir edir. Bax, bunu eləmək. Sonra güclü öskürəklərdə çox gözəl təsir edir bunu eləmək. Yüksək temperaturda bunu sinəni kürəyə eləyəndə temperatur düşür aşağı. Yəni, ümumiyyətlə deyərdim ki, bütün viral infeksiyalarda, yəni yuxarı tənəffüs yollarından, ağciyərin bütün xəstəliklərində vərəm qarışıq keçi piyindən istifadə edə bilərlər.